Təqdim edir. Əliyev Azərbaycan Muradunoğlu Gənclik Təşəbbüsü Maarifləndirmə İctimailiyinin sədriyəm. Azər mən, bugün siz çox gözəl bir tədbir keçirsiniz. Keçirdirsiniz. Dinin radikallaşmasına qarşı gənclərimiz də yox deyir, radikal etməyəm. Bu təşəbbüs sizə hardan gəldi bu fikir? Və bugün bu gənclərlə toplantı düzəldi, izah etmək sizə sizi nə məcbur etdi və yaxud bu proyekti neçə vaxtı siz hazırlayırsınız? Ümumiyyətlə bizim dünyada baş verən hadisələr göstərir ki, gənclər dini qurumlar adından gəncləri radikallığa aparırlar, ekstremizm aparırlar, onların beyinlərini pis mənbələrə yoraraq götürüb dövlətlərinə qarşı və orada yaminamanlığı pozmağa qarşı yaranır. Bizim də dövlətdə bu bildiyiniz kimi son zamanlar nardalan hadisələri oldu və bu kimi hadisələr bir neçə dəfə təkrarlandıqdan sonra biz təşkilat olaraq qərara gəldik ki, gənclərimizi düzgün maarifləndirək, onların vətənpərvərliyini, dövlətə sevgisini artıraq və bu mövzuda bizim Dövlət Dəstək Şurasının, Azərbaycan Respublikasının Prezidenti yanında Qeyri-Hökumət Dövlət Dəstək Şurasının, Təşkilat Şurasının qrant elan elədi. Biz də bu qrantda qoşulduq və layihəmizdə Gənclər Dini Radikallığa və Ekstremizmə Yoxdur adlı layihə ilə iştirak elədik. Və o qrantın qalibi olduq. Biz qrantla Qazax rayonunda fəaliyyət göstərəcəyik və bu gün də artıq birinci tədbirimizdir bizim. Tədbir əsnasında bizim əsas fəaliyyətimiz ondan ibarət olur ki, gəncləri dini, həqiqətən dinin gözəlliyini aşılamaq, dövlətimizin bu barədə multikulturalizmin ən gözəl tərəflərini yönündə aşılamaq, cənab prezidentin Azərbaycanda qurduğu sülhü, əminamanlığı gənclər tərəfindən qoruması və eyni zamanda dini radikalizmə, ekstremizmə qrupların, biz həmin qrupları aşkar eləməyə bacaraq və həmin qruplara qarşı gəncləri hazırlayaq. Çox sağ olun. Allah Subhanahu wa Taala ona elə bir özəllik verir ki, ya istilik alma qabiliyyəti var, bir də qanı analizindir, qanı. Həmən də o bədənə qonduğu kimi, o baxır ki, kimin qanını əmmək lazımdır, əmmək lazım deyil. Bunu da müşahidə edə bilərsiniz ki, həqiqətən də iki nəfər yan-yana oturur, bir nəfər mığa başlayırsan, dişləməyə başlayır, bir nəfər yox. Kimin qanı münasibdirsə də, o qanını əmməyə başlayır. Ona görə həqiqətən də bu. Digər dinlərdə də var. Biz sadəcə bugün İslam'a nisbət etməyə çalışırlar. Halbuki Hristiyanlıqda, Yahudilikdə onların ən qədər qolları var. Çox qolları var. Ancaq bugün maalesef İslamı gözdən salmaq üçün, İslamofobiya adından İslamı terror dini kimi göstərmək üçün bu layihə baş atıblar və bu gündə maalesef çox müsəlmanlar onun qurbanıdır. Nə üçün? Səbəb nədir? Səbəb prezidentin öz, yəni devlətin vəsaitini ayırdığı pul vasitəsilə varmışdı, dəstək olmuşdu. Bu gündə görməkdir, keçən ildə bunun bariz nümunəsidir ki, prezidentimiz həqiqətən də öz ailəsi ilə dünya nümayiş etdirdi ki, mən müsəlmanam, yəni İslamda olan ömrə ziyarətini də edərək ailəsinə bərabər, o demək istədi ki, bütün cəmiyyətə, bütün dünya nümayiş etdirdi ki, mən müsəlmanam. Yəni müsəlmanlığı orada da bir daha təsdiq etmiş oldu. Və biz yenə də Quran-ı Kərimə baxdığımız zaman, maalesef yenə deyirəm ki, bəzi din adından çıxan insanlar... Azərbaycan Respublikasının özünün donoru yoxdur. Yəni biz qeydlər, adətən xarici donorlar, sərəncanı da 2007-ci ildə yay ayında Azərbaycan Respublikasının prezidenti yanında qeyri-hökumət təşkilatının konsepsiyası qəbul olundu və ondan sonra 2007-ci ilin ortalarında Azərbaycan Respublikasının prezidenti yanında qeyri-hökumət təşkilatı, dövlət dəstəyi şurasını yalandı. Bu şura demək Azərbaycan yerli qeydlər olsun, istər xarici qeydlər olsun, qraflar elan edir və bu günləri bunun qaliblərindən biri də olan Gənclik Təşəbbüsü Maarifləndirmə İctimai Birliyidir. Gənclik Təşəbbüsü Maarifləndirmə İctimai Birliyi 2006-cı ildən fəaliyyət göstərir və bir neçə layihələri uğurla icra etmişdir. Bu da ki, artıq bizim növbəti layihəmizi sizlərlə bərabər keçirir. Layihəyə görə dəvət elədik. Sırf dini nəzər nöqteyə və QHT nəzərdən bunlar size izah edəcəklər bunların hamısını. Suallarınızı qeyd edin dəftərlərinizdə, vərəqlərinizdə və sonra verərsiniz. Rəhmətli buyurun. 95-ci il konstitusiya, 12 noyabr konstitusiyasından Azərbaycanı dünyavi humanitar respublika, sosial respublika elan edir. Yəni ki, dövlət dini dövlət deyil, dövlət dünyavi dövlətdir. Azərbaycan dövləti ərazisində hər kəs istədiyi dini qurumlara, dini təriqətə ibadət edir. Hansı ki, o dinlər, o cərəyanlar
dövlətin əsasına toxunmasın. Əgər bu dövlətin əsasına toxunursa, dövlət ona qarşı olacaq. Həm inzibati metodlarla, həm hüquqi metodlarla. Deyir, sadəcə burada xristiyan icması yoxdur ki, onlar orada fəaliyyətlərini davam edəsinlər. Mən inanıram ki, əgər xristiyan icması olsaydı və dövlət onların fəaliyyətinə normal icazə verə bilərdi. Hansı ki, onlar dövlətin əsasına toxunmurlar, dövlətin təməl prinsiplərinə toxunmurlar. Siz harada olursunuzsa olun, bizə şeyi fikirləşməlisiniz, radikalizmdən uzaq olmalısınız. Radikalizm heç bir halda, həm bir siyasi cərəyan... 45-40 adam var, biriniz bilmədiniz, yaxud da bilən də demək istəmədi, utanır. Bunu bilməyiniz ən azından lazımdır. Buradan da bir şey özünüz üçün götürün. Yəni, biz həqiqətən istəmirdik ki, burada bir, belə deyək ki, diskussiya eləyək, yəni rəsmi izah sorun sorun. Sizlərin öyrənməyiniz üçün bir şey istəyəndik. Tafiq müəllimə, yaxud da İlham Hoca sualınız var mı? Mən oruç tutmuşam, amma orucumun müəyyən qəzaları var. Bu qəzanı, belə deyək ki, imkanın daxilində qəzasını çıxartmışam. Amma dində də var, Quran-ı Kerimdə əlhamdülillah ki, oxumuşam ki, əgər mənim imkanım yoxdursa, mənim öz qazancım, öz gəlirim yoxdursa, mənim kiməsə zəkat verməyə vacib durulmamışdır. Yəni ki, vacib deyil. Ancaq mən verməyəcəm, amma mənim vicdanım rahat deyil. Yəni, mənim... Hə, qəzalarım var, qəzamı da fitrəsini çıxartmışam müəyyən qədər. Ancaq yenə deyirəm, gələcəkdə inşallah öz gəlirim olarsa, öz qazancım olarsa, bunu 100% çıxardacam. Amma indi mənim sualım isə odur ki, mən bu qəzanı, belə deyək də, tuta bilərəmmi? Yəni, bu mənim, belə deyək də, orucum batıl olunurmu? Qəzalar varsa. Oruc haqqında tək oruc bizim ümumiyyətə şamil deyilir. Digər ümumiyyətlərlə bu oruc tutmaq farz olub, vacibat olub. Və Allah da bizim ümumiyyətlə farz qoymuşdur bunu, yəni bir ay müddətində, yəni bu 29 ya 30-dur. Allah buyurur ki, əgər səfərdəsəniz, yaxud da xəstə isəniz, Quranda ayət edəkilsin, o zaman onu tutmaq başqa günlərinə qalarsınız, yaza edər. Əgər xəstəlik, əgər sizdəki, əgər tutmamaq səbəbi, xəstəlik, davamlı bir xəstəlik isə də, yəni Allah uzaq eləsin, sağalmaz biz xəstəlik isə də, o zaman onun yerinə hər il, fidyə verərək gündə bir miskini iki dəfə sabah axşam yedizdirməkdir. Əgər sadəcə müəyyən səbəblərə görə oruç tutmuşsunuzsa, o zaman fidyənə yox, qəzaq tutmuş. Qəzası tutmuş. Yəni, kameralar, yerləşdirək, uşaqlar bilər. Süleymanov İlham Aloğlu, Qafqaz Müsəlmanlar İdarəsinin Tovuz, Aksafa, Qazaqzı bölgə qazisi. Hocam, bugün sizlər də başda olmaqla gənclərimizə İslamın dünya dinlər arasında ən yüksək olduğunu izah edəniz. Mənim sizə belə bir sualım olacaq. İslamda demokratiya varmı? Qadın hüquqları nə qədər yer tutur? Əslində, belə baxdığımız zaman İslamda olan qadın hüquqları heç bir demokratik qanunlara baxdığımız ondan daha ali bir səviyyədədir ki, həqiqətən də İslamdan öncə də biz bunu görməkdəyik ki, insanların yəni qadınlara qarşı qız uşağı olduğu zaman özünə sanki bir təhqir kimi olunduğunu görməkdəyik. Halbuki İslam dini gəldikdən sonra buna tamamən qadağa qoymuşdur ki, həqiqətən də qadınlara həm miras payından, həm qadınların toxunulmazlığı onlara əslində Peyğəmbər sallallahu əleyhi və səlləmə baxdığımız zaman qadınlara nə qədər önəm verildiyini biz görməkdəyik. Həm ayətlərə baxdığımız zaman, həm də Peyğəmbər sallallahu əleyhi və səlləmə hədislərə baxdığımız zaman görürük ki, həqiqətən də qadına çox yüksək yer verilmişdir. İslamdakı demokratiya haqqında nə deyə bilərsiniz? Yəni azad fikir olaraq bəli. İslamda əlbəttə ki, yəni insanlar azad fikir vermişdir ki, məsələn, la ikraha fiddindir ayətdə. Yəni İslam'a kimsə zorla İslam'a gətirilə bilməz. Yəni İslam insanın öz arzusuna girməkdir. Ancaq bir insana zorla sən müsəlman ol deyə Allahın elə bir əmri yoxdur. Hocam, bizdəki məlumata görə sizlər həmişə gənclərlə bir yerdəsiniz. Bir çay stol arxasında oturub gənclərə İslamın nə qədər demokratik olduğu və dinin bizim Azərbaycan Respublikasında siyasətdən ayrı olduğunu izah edirsiniz. Və gənclər sizi sevir. Bu sevgini siz necə qazandınız gənclərin qəlbində?
onların arasında olduğum kimi, yani sadə olmaqla yanaşı inşallah ki biz onlarla hər bir zaman ünsiyyət qurduq. Və hər bir zaman demişəm ki, xütbələrimizdə də, söhbətlərimizdə də bizim qapımız hər bir zaman sizin üzərinizə açıqdır. İstədiyiniz hansı fikir, hansı suallarsa yaranarsa da biz hər bir zaman dinləyib onu cavablandırmağa hazırıq. Ona görə də onlar hər bir zaman sərbəst bizim otağımıza girib suallarını verirlər və məmnun olaraq cavablarını alıb gedirlər. Yəni bu şəkildə inşallah ki biz onlara elə bir hadisəyə rast gəlibsizmi ki, məsələn bir gənc düzgün yolda olmuyor. Və siz onu o düzgün yoldan çəkibsiz. Hal-hazırda bir neçəsi var, adını çəkməyəcəm. Yəni tamamilə radikal qrupda oydu. Həqiqətən şükürlər olsun bu gün o bizim sıralarımızdadır həqiqətən də. Yəni o tamamilə yəni radikal fikirdən dönüb bizim sıralarımızda şükürlər olsun yəni. Çox sağ olun.